Amerika Birleşmiş Ştatları siyasi elitasının erməni lobbisinin təsiri altında olduğunu nümayiş etdirənlərdən biri də ABŞ Beynəlxalq İnkişaf Agentliyinin inzibatçısı vəzifəsinə namizəd ABŞ-ın BMT-dəki keçmiş səfiri Samantha Power-dir. Bu, erməni pərəst xanımın Twitter hesabına ötəri nəzər salmaq kifayətdir ki, paylaşımlarının 1/3-ünün bu və ya digər formada ermənilər və qondarma erməni sorqırımına həsr edildiyini görəsən. Bir sözlə, Samantha Power-in fəaliyyəti erməni diasporunun könlünü almaq cəhdlərindən ibarətdir. Erməni sevgisi ilə xüsusi seçilən bu xanımın ABŞ Beynəlxalq İnkişaf Agentliyi kimi mötəbər bir agentliyə inzibatçı təyin olacağını nəzərə alsaq, bundan sonra Azərbaycanın bu təşkilata nə dərəcədə etibar edə biləcəyi sual doğurur. Azərbaycan tərəfi olaraq biz bu qədər ermənipərəst bir mövqe yürüdən, bu qədər erməni sevdasının əsirinə çevrilən bir xanıma və onun, belə deyərdim ki, xidmət etdiyi bir agentliyə Azərbaycan tərəfi olaraq biz nə dərəcə güvənməliyik? Bu sözsüz ki, bir daha onu göstərir ki, istər Joe Biden'ın soyqırımla bağlı attığı addım, istərsə də həmin bu xanımın mühüm inzibatçı vəzifəyə təyin olunması erməni diasporunun maraqlarına xidmət edir. Bu, eyni zamanda Cənubi Qafqaz Qazda sülhün və təhlükəsizliyin təmin olunmasına birbaşa təhdid kimi qəbul olunmalıdır.